Vergilər Nazirliyi bu ilin yanvar ayında dövlət büdcəsinə nəzərdə tutulandan 3,13% çox vergi ödəyib. Qurumdan verilən məlumata görə, cari ilin ilk ayında büdcəyə 686 milyon manat vergi köçürülüb. Bunun yarıdan çoxu qeyri-neft sektorundan, qalan hissəsi isə neft-qaz sektorundan toplanıb. Ümumilikdə vergilərin tərkibinə gəlincə 45%-ə qədər mənfəət vergisi, 25%-ə yaxını isə ƏDV təşkil edir. Bundan başqa, fiziki şəxslərin gəlir vergisi, aksizlər də ümumi məbləğdə əhəmiyyətli yer tutur.